Ölkəmizi tanıyaq, maarifləndirici tur aksiyanın ikinci mərhələsinin iştirakçısı olan 180 məktəbli və bələdçi müəllim Naxçıvan Muxtar Respublikasına gəliblər. Naxçıvan Beynəlxalq Hava Limanında qarşılanan məktəblər öncə Ulu Öndər Heydər Əliyevin Naxçıvan şəhərinin mərkəzi meydanında əzəmətlə ucalan abidəsini ziyarət ediblər. Sonra şagirdlər Heydər Əliyev müzeyinə gələrək ümumili liderin mənalı həyat və zəngin fəaliyyətini əks etdirən eksponatlarla tanış olublar. Naxçıvan Dövlət Xalçə Muzeyində məktəblər xalqımızın zəngin bədii düşüncə tərzi və yüksək estetik zövqünü təcəssüm edən xalçə nümunələri tanış olublar. Onlara məlumat verilib ki, hazırda müzeydə 300-dən artıq xovlu və xovsuz xalçə, eləcə də xalçə məmulatları, məhrəş, xurcu nümayiş etdirilir. Sonra məktəblər Möminə Xatın və Açıq Səma altında muzey kompleksində olublar. Məşhur Azərbaycan memarı Əcəmi Naxçıvanın şah əsəri olan Möminə Xatın türbəsi şərq memarlığı inciləndi. Bədii memarlıq sənətinin bu möhtəşəm nümunəsi 12-ci əsrdə Azərbaycan Atabəylər dövlətinin banisi Şəmsəddin Eldənizin xanımı Möminə Xatının şərəfinə ucaldılıb. Açıq səma altında nümayiş etdirilən daş abidələr isə Muxtar Respublikanın müxtəlif bölgələrində tapılıb. Mən Naxçıvan şəhərində yəqin ki, gözəl bir təəssüratlarla Gəncəyə qayıdacağam və hamıya məsləhət görürəm ki, Ulu Öndər Heydər Əliyevin doğulub boya başa çatdığı Naxçıvan şəhərini gəlib ziyarət eləsin. Burada gözəl məqbərələr, gözəl ziyarətgahlar var. Naxçıvanın görməli yerləri ilə tanış olduq. Birinci Heydər Əliyev sarayı, sonra Xalçə Muzeyi, indi isə Seyrangahdayıq. Möminə Xatın türbəsinin qarşısındayıq. Mən çox sevindim buranı görmək üçün. Azərbaycanın gözəl guşələrindən biri olan Naxçıvan Muxtar Respublikası ilə tanış oldum. Biz bu gün Heydər Əliyev Muzeyini, Xalça Muzeyini gəzmişik. Oralarda çoxlu məlumat əldə etmişik və buna görə də mən özümü çox şanslı hiss edirəm və çox sevinirəm. Şagirdlər həmçinin Xan Sarayı Dövlət Tarix Memarlıq Muzeyi ilə tanış oldular. Burada onlara məlumat verilib ki, 18-ci əsrə aid olan bu tarix memarlıq abidəsi 20-ci əsrin əvvəllərinə qədər Naxçıvan xanlarının iqamətgahı olub. Görkəmli sərkərdələr yetişdirən Naxçıvan xanlarının şəkərləri, onlara aid arxiv sənədləri, fotoşəkillər məktəblərin böyük marağına səbəb olub. Naxçıvan şəhərinə gəlmək mənim ən böyük arzularımdan biri idi. Burada Heydər Əliyevin muzeyinə daxil olduq. Onun öz imzalarına şahid oldum. Bunun üçün çox qürur hissi duydum. Bu şəhər bizi yaratdığı üçün Cənab Prezidentimiz İlham Əliyevə öz təşəkkürümü bildirirəm ki, mənim ən böyük arzularımdan biri həyata keçdi. Naxçıvan şəhəri haqqında kitablardan oxusaq da əyani görməmişdik və bizim bu arzumuzu reallaşdığına görə Azərbaycan Prezidenti Cənab İlham Əliyevə özlərinin təşəkkürümüzü bildiririk. Məktəblə layihə çərçivəsində Muxtar Respublikanın Ordubad, Şahbuz və Kəngəli rayonlarına səfər edəcək, bu bölgələrin tarix, memarlıq və mədəniyyət abidələri, təbiət və müasir inkişafı ilə yaxından tanış olacaqlar. Orxan Rasifoğlu, Qahirə Hüseynova, Carçı, Naxçıvan.